Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri Askariyadan sizlərə salamlayırıq. 15 liqasının cavab görüşü yarım finaldır. İlk oyun Zirə 1-0 hesabı ilə qələbə qazanmışdı. Görüşdə vurulan yeganə qolun müəllifi İmran Süleymanzadə olmuşdu. İndiyək ki, bu oyun daha maraqlı alınacaq və qeyd edim ki, qələbə qazanan komanda finalda Neftçiyə rəqib olacaq. Neftçi dünən Araz Naxçıvanı 4-1 hesabı ilə məğlub etdi. Ümumi 2 oyun nəticəsinə görə 11 hesabı ilə qələbə qazandı. Hakimlərimizlə sizi tanış edin. Baş hakim Şamil İmanzadə təcrübəli hakimlərimizdən biridir. Divizyon oyunlarını idarə edir. Onun köməkçiləri Aysman Əzizli Premier Liqa yeni vəsiqə qazanan hakimlərimizdən biridir. Digər hakim Asif Abdullayevdir. O da birinci divizyon oyunlarını idarə edir. Bütün hakimlərimizə uğurlar arzu edirik. Hörmətli futbol azarkeşləri, qeyd edim ki, bu oyun sizə Azərbaycan Futbol Federasiyası Assosiasiyasının dəstəyi ilə təqdim olunur. Dəstəyə görə AFFA-nın baş katibi hörmətli Sərxan Hacıyevə öz minnətdarlığımızı bildiririk. Artıq bir neçə dəqiqədən sonra bu möhtəşəm oyun start götürəcək. Sabah mərkəzdən topu oyuna daxil edəcək. Başlayırıq. Gəlin heyətləri sizin diqqətinizə çatdırım. İlk öncə qonaqların heyətini sizə təqdim edəcəm. Beləliklə baş hakim Şamil İmanzadənin starti səslənir. Zirən heyəti qapıda 1 Xəqan Şükürov, 2 Sərxan Məmmədbəyov, 3 Bahadur Quliyev, 5 Murad Qurbanov, 7 Fuad Həziyev, 16 Ayman Qəhrəmanov, 9 Əhliman Süleymanzadə, 10 Hüseyn Vəlizadə, 11 Emin Usubov, 18 İmran Hüseynzadə, 4 Kapitan Fərid Cabbarlı, baş məşqçi Seymur Şəbiyev. Sabahın ilk 11-liyini sizin diqqətinizə çatdırım. Qapıda 99 Rauf Əyyubov, 21 Əlibəy Mahmudov, 26 Həzrət Səmədov, 7 Tariyel Fərzəli, 4 Tuncay Əhmədov, 17 Tunar Ocaqlı, 27 Ağasəlim Abdullayev, 32 Samir Şərifov, 5 Sinan Mehdizadə, 8 Pərvin Rəşilov, 23 Kapitan İslam Həsənov. Çədiyə doğru ötürmə gedir. Qapçı Xəqan Şükürov ilə çıxaraq və ikinci həftə topu ələ keçirir. Sabah komandasının baş məşqçisi Elnur Zeynalovdur. Xəqan Şükürov indi yüngül zədə alır. Şamil İmanzadə ona yaxınlaşır və görünür hər şey qaydasında da görüş qaldığı yerdən davam edir. Ehtiyat oyunçular skamyasını sizin diqqətinizə çatdırıram. Sabahın heyətində ilk oyunla müqayisədə bir neçə dəyişiklik baş verib. Ümumiyyətlə ehtiyat oyunçular skamyası 12 Şahin Yusufov qapçıdır, 6 İsmail Hüseynov, 10 Rəsul Hacızadə, 19 Hüseyb Bəşirov, 11 Əliyar Haqverdizadə, 77 Muhammed Çodarov, 13 Ceyhun Kazımzadə və son 2 oyunçu 9 Əli Məmmədov, 24 Amin Əliyev. Zirənin ehtiyat oyunçular skamyası ilə tanış olaq. 14 Soltan Əzizli, 12 Murad Muradov qapçıdır, 6 Qurban Cəlilov, 22 Kərim Şükürdə sabah hücum qurmağa çalışır. Sağdan 32 nömrəli oyunçu Samir Şərifov içəriyə doğru ötürmə edir. İlk oyunda səhiyyətdə meydançıya daxil olmamışdı. Bu oyunda onu əsas 11-likdə görürük. Gün zərbəsi ilə sabah topu oyuna daxil edirək. Ehtiyat oyunçu asıqlamasını bitirim. 22 Kərim Şükürlü, 17 Əbdülhəsən Məmmədov, 19 Nihat Məmişov, 20 Ziya Baxşıyev. Samir Şərifov üçüncüdən topu oyuna daxil edəcək. İçəriyə doğru ötürmə edilir. Burada indi izləyənlər əks hücum qurmaq üçün şans var. Görək onlar bundan istifadə edə biləcək. İləriyə doğru ötürmə, amma burada sabahın müdafiəçisi geriyə İmran ondan topu alır. İmran içəriyə daxil olmaq. Qapıya zərbə vurmaq. Bəli, zərbə indirilir, amma top qapının yanından keçir. Təhlükəli hücum izlədik. Sabah müdafiədə böyük səhvi yol verdi. Zirəlilər bu fürsətdən, mən deyərdim, bu hədiyədən istifadə edə bilmədi. Təhlükəli hücum izlədik. İlk görüşdə vurulan yeganə qolun müəllifi idi İmran Süleymanzadə. Sabah Tumar Ocaqlı bu dəfə hücum qurmaq sırası. Sabahda da 32 yenidən Samirin
sağ mövqeyi fəallıq ilə seçilir. Tuman Ocaqlı ötürmə, amma zirəllər bu topu qarşılırlar. Geriyə Tuncay Əlibəy hücum cinahını dəyişir. Bu dəfə soldan Sabah hücum qurmağa çalışır. Çəviyə doğru ötürmə edilir. Tumar Ocaqlı. Tumar Əhlimanı köşməyə çalışır. Çəviyə doğru ötürmə. İslam qapıya zərb indir. Top tülələrək oyuna qayıdır. Hücum davam edir. Devamında top altdan meydana tərk edir. İslam Həsənov onun bu turnirdə 74 qolu var. Dəyərlər Əhliman Qat Hüseyin ötürməsi ünvanına çatmalı. Sabah topu ələ keçirir. Geriyə Əlibəy Mahmudov hücumun cinahını dəyişir. Uzun ötürmə Sərxan Məmmədbəyov top uğrunda mübarizə aparır. Yenidən Sərxan. Sabah yenidən topu keçirir. Bir qədər bəlkə edilmişdir. Topa çatmaq mümkün olmaz. Altdan üzrə Murad Qurbanov topu oyuna daxil edir. Məlib Cəbbarla kapitan çəri ötürməz ərbə. Yox, alınlar. Əzət Səmədov topla bir qədər rəngir. İmkan az qalıb top alacaqdır. Geri ötürmə. Əlibəy Tuncay Əhmədov. Tumar Ocaqlı. Sabah sağdan Əhliman son toxunur. Ondan indi Sabah altdan hücumunu davam etdirəcək. Çəriyə doğru ötürmə. Pərvin Rəşidov çəriyə daxil. Ötürməsi qapçı Xəqan. Və oyundan kənar vəziyyət olmalıydı. Zənnin də qapıdan zərbə. Sabah hücum qurmağa çalışır. Top ikisinə yol verirlər. Növbət dəfə Sabaha əks cümlə yaxalaya bilər. Ötürmə Əhliman Süleymanzadə. Mərkəzdə bir dəqiqə keçdi Əhliman. Hələ ki topladı. Ötürmə edir. Qapıya zərb olacaq Müçəliyə. Ötürmə amma Sabah bu episodda yaxşı oynayır. Zirənin hücumu. Davam edir Sərxan Məmmədbəyov. Tariyel ona qarşı mübarizə edir. Pərvin Rəşidov istiqamət. Pərvin hücumun cinahını dəyişir. Samir Şərifov və topa çatmaq mümkün olacaq. Samir bəli topu meydanda saxlayır. Samir və altdan Sabah topu oyuna daxil edəcək. Muraddır səhv etiləmsə topun qarşısını kəsən oyuncu Tumar Ocaqlı alt ateşinə yerinə yetirəcək. Tumar çəriyə ötürməkdir. Hüseyin yenidən top Sabahda qalır. Tuncay yox, oyundan kənarda vəzi yoxdur. Turan Ocaqlı içəriyə daha bir ötürmə və Sərxan Məmmədbəyov topu meydandan uzaqlaşdırır. Sabah künc zərbəsi ilə topu oyuna daxil edəcək. Tariyer Fərzəli komandanın 7 nömrəli oyuncusu topu buraxır. 23 İslam Həsənov komandanın kaptanı künc zərbəsi ilə topu oyuna daxil edəcək. Görüşlər ki qolsuz bərabərlik var. Bu isə zirənin işinə yarayır. İçəriyə doğru ötürmə. Xəqan hücum davam edir. İslam və ondan topallılar, zirəllər buna baxmayaraq və beləliklə hakim saatına baxır və ilk hissə başa çatır. Tərəflər fasiləyə yollanırlar. Biz də təxminən 8-10 dəqiqəlik fasiləyə ayırırıq. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri Askarina'da Sabah üzrə görüşünün ikinci hissəsi sizlərə təqdim olunur. İlk hissədə tərəflər çalışdılar da qolsuz bərabərlik davam edir. İki episod yadımda da xatırlayıram.
İmran Süleymanzade müdafiyenin səhvindən istifadə edə bilmədi. Bir zərbə isə Sabahın ifasında baş verdi. İslam Həsənovun başla zərbəsi itinə dəyərək oyuna qayıtdı. Ümumiyyətlə ki, ikinci hissədə daha maraqlı görüş bizi gözləyəcək. Qeyd edim ki, ilk oyunda Zirə 1-0 hesabı ilə qələbə qazanmışdı. Geriyə oynayır və Sabah topu ələ keçirir. Tarjel Bərzəli, Tarjel sol cünahı ələ keçirir. Amma cəlmə zərbəsini Zirə yerinə yetirəcək. Təhlükəli nöqtədə Süleyman və Emil. İndi Emil uzaqlaşdı. Yalnız Süleyman topun gerisində de komandanın 9 nömrəli oyuncusu üzr istəyirəm. Əhliman Süleymanzadə topun gerisindədir. Fuad ona yaxınlaşıb çəkilir və Əhliman zərbəni o endirəcək. 3 dəfədən ibarət canlı səhv qurulub. Şamil İmanzadə işarəsini verdi qapıya. Zərbi indirilir qapıcı. Rauf Əyibov topu ələ keçirir və dərhal da qüvvətli zərbə ilə topu irəliyə göndərir. Burada Sabah 2 oyuncusu var əldə. İslam Həsənov yox. Ondan öncə Zəl oyuncusu topa toxundu, amma Sabah topu ələ keçirdi. Həzzət idi. Yox, üzr istəyirəm. Tariyel Fərzəli çəkdi. Doğru ötürmə. Zirə topu qarşıladı. Sabah yenidən topu keçirir. Ağa Səlim ötürmə. İslam Həsənov, İslam zərbə vurmağa imkan axtarır. İndi zərbə indirdi qapıcı. Yox, Aymana dəydi, üzr istəyirəm. Top Aymana dəyərək meydana qayıdır. Tunar Samir Şərifov. Hələ ki top ondadır, ötürmə. Əhliman araya girdi və qayda pozumur hakim. Davam edir. Ayman Bəhrəmanov topu ötürür. Murad altdan zirəllər topu oyuna daxil etdi. Ötürmə geriyə. Əhliman, Əhlimandan gözəl hərəkətdə. Əhliman uzaq məsafədən qapıya zərbi indirir. Top qapının üstündən keçir. İslam Həsənov küncdən topu oyuna daxil edəcək. İçəriyə doğru ötürmə edilir. Zirəllər indi topu uzaqlaşdır. Rəsul topu saxlayır. Rəsul qapıya zərbə və gol! Rəsul Hacızadə gözdən gol vurur. Sonradan ikinci hissədə meydançaya daxil olur. Rəsul Hacızadə mənə Qarabağın keçmiş futbolçusu Ramil Şeydəyevi xatırladır. Jurnalistlərin sualına nəyə görə Ramil Şeydəyevi ikinci hissədə meydana daxil edirsiniz? Bu sual Qurbanov verilmişdir və təcrübəli mütəxəssis də Ramil Şeydəyevi ikinci hissədə meydana daxil olanda oyunu gözəl oxuya bilir və meydana daxil olanda oyunun taleyini dəyişə bilir. Məsələn, Rəsul Hacızadə də bu futbolçuların ikinci hissədə meydançaya daxil olanda oyunun taleyini dəyişə bilir. Elnur Zeynalovun əmr etmələri öz nəticəsini verdi. Qolun təkrarını bir daha izləyik. Sədiyə doğru ötürmə edildi. Burada zərlər topu uzaqlaşdırmağa çalışır. Rəsul topu saxladı və gözlər zərbə ilə qapının uzaq küncünə göndərir. Zirəllər mərkəzdən top oyuna daxil edəcək. Əbdülhəsən Məmmədov o da kimisilə meydançaya daxil oldu. Ümumiyyət ki, bundan sonraki dəqiqələrdə bizi daha maraqlı oyun izləyəcək. Görüşdə ümumi hesablar əvvələşdirib 1-1. İndi qayda pozuldu. Süleyman Əhliman Süleymanzadə qarşı qayda pozuntusu. Təcrübəli hakim Şamil İmanzadə qeyd alır. Sərfən Məmmədov yox, o topu buraxır. Bahadur Sərhan divar ötürməsi ola bilər, olmadı. Əhliman hamımızı çaşdırdı. Əhliman yox, alınmadı. Ağa Səlimi keçmək mümkün ol. Ağa Səlim ayağının içi ilə gözlər ötürmə etdi. Sabah sağdan növbəti hücumunu qura bilər. Ağa Səlim idi, səhv etməmiş. İndi Muhammed Çodarov. Muhammed geri götürür. Sabah hədəki yox, indi top bitirildi. Murad yenidən Sabah topu qazanır. İçəriyə doğru. Yox. Top
altdan meydana tərk edir. Sərxan topu oyuna daxil edəcək. Yenidən Sərxan Samazqala Əhlimandan top alacaq, irəliyə doğru ötürmə edilir. Hazret topu qarşılayır. Kapitan Fərid hücumun günahını dəyişir, amma top meydanı tərk edir. Hörmətli futbol azarkeşləri, bu dəqiqələrdə hər iki komanda azarkeşləri kifayət qədər fəallaşırlar. Süvədə sabahın azarkeşləri gol vurduqdan sonra öz fəallıqlarla seçilir. Sabah altdan topu oyuna daxil edəcək. Sinan Mehdizadə, Həzrət Səmədov, Həzrət bir qədər rəli gəlir ötürmək İslam. Əsonan İslamı ötürməsi, Rəsul Hacızadə meydançaya sonradan daxil görüşdə bulunan hələ ki, yəkənin qolunu əlçədiyə doğru ötürmə və qol! Sabah ikinci topu zirənin qapısından keçirir. 3-4 dəqiqə, təxminən 4 dəqiqə sabah 2 qol vurur. Bu dəfə də meydançaya sonradan daxil olan oyuncular öz işini görür, məşru əvəz etməsi budur. Əli Məmmədov da Rəsul Hacızadə ilə meydançaya sonradan daxil oldu. İndi hakim ehtiyatda oturan oyunculardan kim idi? Rəşid idi. Məsəfə etməmiz Rəşidə Pərvinə sarı vərəqə göstərər. Allah bu heç nəyi dəyişdirmir. Qolun təkrarını bir daha izləyirik. İslamı ötürməsi Rəsul Hacızadə içəriyə daxil o Sərxanına qarşı mübarizə apardı və Əli iki oyuncunun arasından qapıya dəqiq zərb indirir. Bu dəqiqələrdə azarkeşlər meydanda əsr futbol havası yaradıblar. Sabahın 2-1 üstünlüyü davam edir. İki oyunun nəticəsinə görə bunu deyirəm. Növbət dəfə zirəllər mərkəzə dəvət olunur. Yenə Əbdülhəsən tamamen 17 nömrəli oyuncusu topu oyuna daxil edir. Ayman Bahadur. Bahadur hələ ki özü gəldi. Ötürməsi nedir sabah? Oyunçuları topu qarşılayır Əli. Əli Məmmədov. Gözəl ötürmə edir. Sabah bu dəfə Sardar Muhammed Çodorovun ötürməsi kapitan deyən top meydana tərk edir. Altdan sabah növbəti hücumuna davam etdirəcək. Muhammed Çodorov da ikinci sırada meydançaya daxil oldu. Ümumiyyətlə baş məsələnin Zeynolov birdən-birə 3 əvəz etdi ki, bu əvəz etmələr hamısı komandaya faydalı oldu. Zirəllərə bir qol da kifayət edir ki, oyun əlavə vaxta qədər gedib çatsın. Əbdülhəsən Məmməd bir qədər dilim dolaşdı, üzr istəyirəm. Kapitan ötürməsi, amma Ağasəlim riskə geçməyərək topu uzaqlaşdırır. Sabah alt atışını yerinə yetirəcək. Top oyuna daxil edildi. Ceyhun Kəzimzari topuğunda mübarizə apardı. Hakim bu episodda qayda pozuntusu qeydə alır. Murad Qurbanov zərbəni o indirəcək. Şamil İmanzadə isə bir nəfərin varəksiyonlu səti daha dəqiq desək Ceyhun Kəzimzadənin bir qədər geriyə çəkil. Ceyhun mənə tanışdı. Səfətmən isə 14 ligasında da zirənin qapısına yolun bir qədər gəlir. Hakim Şamil İmanzadə işarəsini verdi. İçəriyə doğru ötürmə edilir. Rauf yarı çıxır və topu uzaqlaşdırır. Amma top həkim meydana tərk etmədi. Hüseyin və sonda Bəlkisini deyin. Altdan zərlər növbət hücumları təşkil edilərdilər. Əbdülhəsən topu itirir. Sabah Ağasəlimin ötürməsi sağdan Muhammed Çodarov da səhbiyyəti Çodarov kədiyə daxil o Çodarov ötürmə İslam zərbə və top qapıdadır. Bu da 3-cü qol 3-0. 15 ligasının bombardiri bu oyunda da öz sözünü dedi. 75 qolla, yəni onun yaxın izləyicisi elə meydana Hüseyin Vəlizadə 43 qol vurub. Qolun təkrarını izləyirik. Ağasəlim Abdullayev, əla otur Muhammed Çodorov sağdan sürət edələdi. Çox fəal qoşuldu oyuna və İslamı da gördü. İslam isə tək toxunuşla topu
Oyunun en fəal oyuncularından biri Rəsul Hacızadə. Üçüncüdən topu oyuna daxil edəcək. Onun bir golu və bir məsuldan ötürməsi var. Rəsul Hacızadə içəriyə. Daha bir ötürməkdir. İslam Həsənov İslam geriyə ötürür. Həzrət uzaqdan zərbə top o qapının üstündən keçir. Şamil İmranzadə saatinə baxdı. Əlavə edilmiş 4-cü dəqiqədə. Başa çıxan topu qapıdan oyuna daxil edir amma hakim final fitinə səsləndirir. Sabah finalda Neftçiyə rəqib olur. Çox maraqlı oyunun şahidi olduq. Xüsusilə də meydançaya gələn azarkeşlərə, valideynlərə öz minnətdarlığımı bildirirəm. Seymur Şəbiyev, Elnur müəllimi də qələbə münasibəti də təbrik edir. Ümumiyyətlə, Seymur müəllim zirədə çox əziyyət çəkən məşqlərdən biridir. Gördüyü işlər də göz qabağındadır. Heyətində kifayət qədər güclü, təcrübəli futbolçular var. Burada, bu da bir məşqinin uzun müddət bir komandada çalışmasının göstəricisidir. Seymur müəllimə növbəti oyunlarda, turnirlərdə, məşqçilik karyerasında uğurlar arzu edirik. Sabah isə başda Elnur müəllim olmaqla, çünki Elnur müəllimin sonradan meydançaya daxil etdiyi oyuncular oyunun taleyini həll etdilər. Ümumiyyətlə, bütün uşaqlar meydanda yaxşı mübarizə apardı. Rubrika sadiq qalaraq bir nəfəri meydanın ən yaxşısı seçirəm. O da meydançaya sonradan daxil olan sabahın 10 nömrəli oyuncusu Rəsul Hacızadədir. Bir daha qeyd edim ki, bunu özümə boş bilirəm. Bu oyun sizə Azərbaycan Futbol Federasiyası Assosiasiyasının dəstəyi ilə təqdim olundu. Dəstəyə görə AFFA-nın baş katibi hörmətli Sərhan Hacıyevə öz minnətdarlığımı bildirirəm. Final oyununda görüşmək ümidi ilə bizə ayrılmış vaxt burada başa çatdı. Sabaha bir daha qələbə münasibətlə təbrik edirəm. Sizə isə bundan sonraki oyunlarda uğurlar arzu edirəm. Sağ olun, salamat qalın. Final görüşündə görüşmək ümidi ilə.